1 dekabr Laçının işğaldan azad edilməsi münasibətilə qələbənin təməlini qoyanlar bugün də yada salındı. İzdihamın içərisində bir-birini təbrik edən kim, Qundaqdakı uşağı ilə şəhidləri ziyaret edən kim, şəhidlər xiyabanında uyuyan döyüş yoldaşlarını yada salan kim, hər kəs həsrət qaldığı torpaqlara qovuşmasının xoşbəxtliyini yaşayırdı. Ən çox da Laçınlılar. Möhtəşəm bir insanların sevincini müşahidə edirik. Hava çirkin olmasına baxmayaraq görürsünüz ki, vətəndaşlarımız uşaqlı böyle hər biri qələbəni gedirlər. Xoş gördük. Buyurun. Sağ olun, çox sağ olun. Allah ordumuzu qorusun, Ali Baş Komandanımızı qorusun. Şükür bu günə. Allah Laçınları, Qarabağları qorusun. Sən dedin Fəraz. Mən bütün dünya Azərbaycanlılarını, xalqımızı, başda Laçınlılar olmaqla hamını təbrik edirəm. 28 il, 6 ay, 13 gündən sonra biz Laçına qovuşduq. Allah atama rəhmət eləsin. Atam Rəfail həmişə deyərdi ki, bu maşınla sarımı Volqa ilə gətmişəm, sizi Laçına qaytaracağım. Bugün qələbəni qeyd eləməyə ən çox haqqı olan insanlardan biri də onlardır. Çünki onlar həm 1-ci Qarabağ müharibəsində, həm də 2-ci Qarabağ müharibəsində bəziləri döyüşmüş insanlardır. Təbrik edirik sizi. Çox sağ olun, çox sağ olun. Bütün Azərbaycan xalqının bu gözəl, möhtəşəm bu gündə göz aydınlığı verdiyik. Qardaşlarımız Laçının veteran döyüşçüləri, 2-ci Qarabağ müharibəsinin iştirakçıları, 1-ci Qarabağ müharibəsinin iştirakçıları adından bütün xalqımızı təbrik edirik. Bir qrup 29 nəfər bu yoldaşlarla biz bir yerdə oktyabrın 13-də Müdafiə Nazirinin xətti ilə cəbhə bölgəsinə yollandıq. Ordumuza dəstək olaraq onlara yanında olmaqla eyni zamanda döyüş bölgəsində müəyyən yerlərdə bizim yoldaşlarımızın böyük əziyyəti oldu, zəhmət oldu. Biz onu özümüzə borc bildik. Ki ordumuzla beraber bu Laçın uğrunda giden, Qubatlı uğrunda giden, Zəngilan uğrunda giden istiqamətlərdə oldu. Sağ olun, gözümüz aydın olsun. Havanın yağışlı olmasına baxmayaraq, hər kəs öz bayrağının plakatını götürüb şəhərə yaxınlaşıb. Xoş gördük, təbrik edirik. Xoş vaxtınız olsun, mən bütün Azərbaycan xalqını təbrik edirəm. Axır ki, biz də qaşqınçılıq statusundan çıxdıq. Mən bizim orduya, bizim bacarmadığımız işləri bacardığına görə minnətdaram. Şəhidlərin anaların qarşısında baş əyirəm. Yaralılara şəfa diləyirəm. Həmişə bizim xalq gülər üzdü, qonaqpərvər olubdu. Arz edirəm, indən sonra da biz öz sərhədlərimizi qoruya bilək. Bundan əlavə şəhərin bir neçə nöqtəsində Laçının işğaldan azad olunması münasibəti ilə avtomobil yürüyüşləri keçirildi.